Salam qızlar kanalıma, evimə, yeni vloguma xoş gəlmisiniz. İnşallah sevərək izləyəcəyiniz vloglar. Yağışlı bir gündən hamınızı salamlayıram. Qızlar ucunu aynanı sildim, təmizlədim yağışdan bir gün sonra. Pişik opsi tərəfdən özünü aynaya sürtür. Görünürmü? Görünür, hə? Aynaya sürtür ya özünü qaşıyanda əli ayağı dəyir. Ayna yenə pis gündədir. Həyətdə də qızlar hələ üzümdən qalıb, tökülür. Biraz başında qalıbdı. Gördüyünüz kimi. Hələ yenə də tökülür, yenə də batırır buraları. Bir də istəyirəm ki, qışa gün çıxıb bu arada. Bir də istəyirəm, bu qədər istəyirəm, ən çox da kuxnanı, xalçasını sərəm. Üşə soyuqdur, əməli hiss edirik ki, evdə soyuq var. Birlikdə eləyərik inşallah. Uşaqları yola saldım, dərmanlarını istəyirlər. Balıq yağıdır qızlar bu, keçən səfərdə göstərmişdim. Həkim yazmışdı, 29 manat 50 qəpik. Keçən səfər elə bil ikisinə bir dərman yazıb. Dənəsini aldım, keçən səfər aldığım eyni aptekdən alıram. 31 manat neçə qəpik idi. Hə, bu səfər getdim eyni aptekdən aldım, baxıram ki 29 manat 50 qəpik olub dərman. Baş açmadım, bu nə deməkdir? Şükür yenə düşüb, ən azından baxdım ki bunun qiyməti düşübdür. Bir damız qalır, qutarır. Bu da qızlar B vitamini kompleksidir. BF Benevron. Bunu da yenə uşaqlarınki idi, içdilər, qutardı bu da. Bundan da yenə 2 paçka almışdım. Bir paçkanı içdilər, sonra bir paçka. Dünən qızım biraz qripləmişdi, Tylenol aldım ona. Şükür o da keçdi deyəsən. Qaldı buralar. Yoldaşımın aparatını zarətikə taxmışıq. Buraları da yığım yığışdırım. Bu səfər yığışdırmağımı çəkməyəcəm. Ancaq bu şəkildə. Artıq havalar soyduğuna görə istəyirəm xalçalar sərim. Qalın paltarlarımı da giymişəm. Məndə qan azlığı olduğuna görə çox üşüyənəm qızlar. Əlim, ayağım buz kimi olur. Mənim deyilə bəhanə lazım idi. Hava biraz soysun, xalçalar sərim. Ev daha isti olsun. Bunu görə sildim, süpürdüm, təmizlədim. Dedim sərim bir-bir xalçalarım hamısını. Amma xalçanı sərdikdən sonra doğrudan da hiss elədim ki, ev istindir. Xalça əməli başdı, evə istilik verir. Məqim ki, siz də hiss edirsiniz. Evin xalçalı olanda ev daha güzel olur, daha isti olur. Həm də xalçalı olanda daha isti görünür. Yoldaşım da deyir, xalça onsudan dekorativdir, sərdirin olmuşdur. Deyirəm, nə olsun ki, dekorativdir. Dekorativ olsa da evi isidir. Mənən ötürü əsas odur ki, evi isitsin. Bu xalçanı da əvvəlki vloglarımdan görmüşsünüz. Bu, mətbəx üçün almışdıq. Şkaflara uyğun, stollara uyğun, yəni mətbəxin dizaynına uyğun almışdıq. Sevə-sevə də istifadə edirəm. Bu şəkildə oldu son halıda. Hələ divan almamışıq qızlar. Qalıb divanımız, inşallah onu da alasıyıq. Yoldaşım biraz bazarlıq edib, araz marketlərdə şampun indirimə düşübmüş. Bir dənə şampun alıb, 6 bunota çörək alıb, qara zeytun istəmişdim. Bir-bir yeməyi xoşlayıram. Mənim üçün belə biraz qara zeytun alıbdı. 1 manat 20 qəpiklik. Saçma kraska qoyanda stolun üstündə kraska tökülüb, xəbərim onun üçüncə tökülüb, orada ləkəsi qalıb, çıxmır o da orada pis-pis görünür. Uşaqlara ayran alıbdı. Alanda da bunlara heç fikir verməyib, fikir verin, üstləri biraz şişibdi. 4 dənə almışdı. İkisi yaxşı idi, ikisi də şişmişdi üzəri, deyir, heç baxmadım, deyir, götürdüm, elə attım səbətə. Bu ikisini atdılar, ikisi də qızqırmışdı. Biraz belə sasiska alıbdı, döymə sasiska, uşaqlar səhər-səhər yeməsi üçün. Biraz da şabalt alıb gətirib, deyir, 6 manat idi deyə şabalt aldım. Gördüm ucuzdu, şabalt aldım. Daha doğrusu 7 manat idi. Baxıram ki 7.99, 8 manata yaxşı aldadıblar. Biraz da meyvə alıb, nar almışdı, xurma almışdı. Biz karalyok deyirik, karalyok. Biraz banan almışdı, biraz da özü üçün qırmızı soğan alıb gətirib. Şabaltlardan biraz belə yardım qoydum, üzərlərini çizdim, qoydum, pişirim. Sonra baxdıq ki, elə də dadı yoxdur. Dedim, elə bunları da hazırlayıb qoyaram. Buzlama üçün yaxşı dadımır.
Akşama salata hazırlayacağım. Doğradım. Çöçünü, kartofunu, hıyarını. Karohunu da hazırlayayım töçüm. Eti de pişirdim. Uşaqlar çok sever bizde stalitsin salatını. Dedim hazırlayayım yemeğin yanına. Yesinler. Həmişə bu ramaşkadan, ramaşka xamasından istifadə edirəm. Meçidə alırdıq kızlar. Meçidə qoluma baxın. Daha doğrusu qolumu görmüyün, xlor ləkələridir. Meçidə alırdıq. Meçidə hardasa demək olar ki 7 manata yaxın olubdu. Ona görə bu səfər bizim süfrənin mayonezini götürdüm. Hər şeyi doğradım, hazırladım. Qarışdırım 1-2 saatda qalsın. Yesinlər uşaqlar. Saçlarım yaman ağarıb. İstəyirəm kraska qoyum. Life Color istifadə edirəm. 6-1. Heç sevmirəm qızlar saçıma kraska qoymağı, amma məcburiyyətdən qoyuram. Ağarmışdı, özü də önləri ağarmışdı. Çox pis ağarmışdı saçımın önləri. Qoymağı xoşlamıram. İstədim qoymuyorum. Sonra da bizim millət nə deyim, valla kim görür deyir. Aha, saçları nəyə bana ağarıb, nə olub dərdimi çəksən. Sırf onun dərdindən saçıma kraska qoymaq məcburiyyətində qaldım. Məndən olsa indi də qoymaram. Amma doğrudan da pis görünür. Həm də ki, belə baxılır. Adama deyirlər ki, yəqin onun nəsə belə dərdləri var ki, saç indindən ağarıbdır. Çox yəqin ki, bu da genetik bir şeydir. Həllədim, kraskanı qoydum. Qəşək kraskadı adamın saçında təbii görünür, öz saç kimi. Gəl. Desert. Gidirəm oğlumu məktəbdən gətirməyə. Qızlar buludları görəndə mən dayana bilmirəm də. Bu buludların gözəlliyinə baxın. Ən çox da yağışdan sonra belə qəşəng buludlar görünür. Elə bir əlin çəkilib, yalnız çox gözəldir. İstədim bu gözəllikləri sizlərlə də paylaşım. Gətirdim, gəldim. Bir dənə də qaymaq aldım. Qaymağım qurtarmışdı. Bu səfər Avropaya aldım. Daha doğrusu əvvəllərdə alırdım bundan. Qəşək qaymaqdı qızlar, məsləhətlidir, artımlıdır. Qiyməti də 6 manat idi, 6 manat 20 qəpik, dəqiq bilmirəm. Bir dənə də qızılı boya aldım. Kandulin toz boyası. Həmişə tortlarda istifadə etdiyim 3 manat 50 qəpik idi bu da. Akşam yeməyinə kartof püresi ilə kotlet hazırladım. Qızlar, bu qaşığı yoxlayırdım. Birinci səfər işlədirəm. Çox gözəldir. O birisi spatulalarla belə ləfətlə üzərindən sürtüb düşürdü. Amma bu çox yaxşıdır. İstədiyimizi götürüb bu yan bu yana qoya bilirik. Neçə vaxtdır belə qaşıqdan almadığımı pişmanam. Bir sizə vaxt əvvəldən alsaydım. Çox yaxşıdır. Tüflərin sözü olmasın, çox kullanışlıdır. Yağlar da hər tərəfə sıçrayır. Yeməkdən sonra işimiz var. Hələlik qızlar, bugünlük məndən bu qədər. İnşallah sevərək, bəyənərək izlədiniz. İnşallah gələn video torta aid bir video olacaq. İstəyirəm ki, qızıl güllərin heç bir alət işlədilmədən hazırlanmasını çəkim göstərim sizə. Hələlik, Allaha əmanət olun, sağ olun, sağlıqla qalın. Yeni videolarda, yeni vloglarda görüşmək üzrə. Sağ olun.